Hər vaxtınız xeyir olsun. Sizlər hamınızı burada görməyə şadam. Bu günləri biz sizlərlə Agile fəlsəfəsi haqqında danışacağıq. Agile layihələrin idarə edilməsində yeni düşüncə tərzidir. Lakin bu düşüncə tərzini biz gündəlik həyatımıza da tətbiq edə bilərik. Bununla biz öz davamlı inkişafımıza zəmin yaratmış ola bilərik. Gəlin birinci Agile tarixçəsinə, Agile dəyərlərinə, Agile liderlik nədir? Komanda və davamlı inkişaf mövzusunda söhbət açaq. Biraz Agile tarixçəsinə nəzər salaq. Əvvəllər layihələri idarə edərkən, layihələr böyük bir planlar şəklində olurdu. Layihənin planı yazılırdı və daha sonra layihənin icraatı başlayırdı. Böyük planı yazmağa çox vaxt sərf olunurdu. Layihələr gec başa gəlirdi. Lakin 1995-ci ildən sonra, 2000-ci illərə qədər, Çağdaş dünyamızda kompüter texnologiyalarının və proqram təminatlarının sürətli inkişafına görə belə qərara gəlirlər ki, bu qədər planlama etmək doğru deyildir və 2001-ci ildə Alistair Cockburn və onun 17 nəfər tərəfdaşı yığışır və Agile manifestonu imzalayır. Bununla da Agile fəlsəfəsi, Agile düşüncə tərzi yaranır. Agile özü bir metodologiya deyildir. Agile metodologiyalar ailəsidir. Agile bir düşüncə tərzidir. Və əgər Lean Manufacturing-ə baxsaq, Lean də Agile-ın içindədir. Çünki Kanban, Scrum, Lean, Extreme Programming, bunlar hamısı Agile metodologiyalar sayılır. Və Lean əslində 1950-ci illərdə Toyota Production System tərəfindən yaradılmışdı. Görərik ki, biz 50 il bundan öncə Yaponlar bütün dünyanın bu fəlsəfənin tətbiqində qabalamışdılar. Davam eləyək, görək Agile dəyərlərimiz bizim nədir? Birinci, deyir, insanlar, Agile 4 əsas dəyərə fokuslanır, deyir, insanlar və onlar arasında olan münasibət proseslərdən daha vacibdir. Hər şey insan üzərində formalaşır. Bu tədbirin təşkilatçısı insanlardır. Komandadır, bir motivasiyalı, həvəsli şəxslərdir. İstifadə olunan lisenziyalı proqramlar, bahalı tətbiqlər və digər alətlər bu ikinci plandadır. İkinci olaraq, deyir, müştəri ilə əl sıxıb danışmaq, kontrakt üzərindən danışmaqdan daha sərfəlidir. Burada win-win, yəni hər iki tərəfin qalib çıxdığı bir situasiyaya rastlayırıq. Yəni, gedib müştəriyə deməkdənsə ki, 3.1.2 kontraktının A yarım bəndinə uyğun olaraq və s. müştəri ilə əl sıx razılaş, bu daha tez, daha effektiv, daha səmərəli olacaqdır. Üçüncü value deyir ki, sənin əsas göstəricin ortaya qoyduğun nəticədir. Nəticə varsa, sən yaxşı işləmsən, layihən uğurludur. Nəticə yoxdursa, bunların hamısı hədərdir. Və müştərinin dəyişikliklərini, dördüncü value-muz, biz hökmən özümüzə rahat şəkildə götürüb yerinə yetirməyi öhdəli bilirik. Ədənəvi idarə etmə metodunda belə deyil. Hər bir dəyişiklik ağır bir change control prosesdən keçir. Dəyişikliklər, onların təsiri, layihələr uzanır, hər bir dəyişikliyin layihəyə tətbiqi uzun bir müddət ala bilir. Bu Agile-ın formalaşdığı 4 əsas dəyərdir. Ənənəvi üsulda layihələr bu cür yerinə yetirilirdi. Tələblər toplanılırdı, dizayn verilirdi, planlama aparılırdı və müştəri iş yerinə yetirəndən sonra bir sistemi ən sonda əldə eləyirdi. Agile deyir ki, çağdaş dünyamızda bugün planladığın 3 ildən sonra məhsulu əldə etsən, o artıq aktual deyil, heç kimə lazım deyil, bazar payını itirəcəksən. Məhz buna görə də Agile hissə-hissə layihələrin idarə edilməsinə başlayır. Kiçik planlama et, kiçik işi yerinə yetir, müştərini çağır və geri dönüş al, gör nə düz edirsən, nə isə əhv edirsən. Və bugünkü günümüzdə nəinki proqram təminatlarının yaranması, hətta neft-qaz sənayesi, banklar, hər biri məhz Agile metodologiyadan işləyir. Çünki Agile-ın üstünlükləri var. Business value, business dəyər layihələrin edilməsinə ən əsas səbəblərdən biridir. Və Agile layihələrdə business dəyər olduqca tez formalaşır. 2 həftədən sonra artıq mən müştəriyə istifadə edə biləcəyi hazır bir funksiyanı, bir hissəni, layihənin müəyyən bir etapını göstərirəm.
Risklər azalır. Necə azalır, indi danışmayacağım, çünki bu ayrı bir, böyük bir mövzudur. Visibility, layihə hər zaman göz qabağındadır. Çünki sənin uğurun, sənin progresinin göstəricisi ortaya qoyduğun nəticədir. Və adaptability, yəni layihəmiz asanlıqla dəyişikliklərə açıq şəkildədir. Agile liderlikdədir. Agile management yoxdur. Management, Steve Jobs'un çox gözəl bir sözü var, deyir, management insanlara istəmədikləri işi gördürməkdən ibarətdir. Lakin liderlik insanları onların bacardıqlarını düşünmədikləri hətta belə işi görməyə həvəsləndirmək, onları motivasiya eləmək, ilhamlandırmaqdır. Əgər biz motivasiyalı bir komandanı ön plana çəkəriksə, onlar ağla sığmayacaq dərəcədə effektiv işləyə bilərlər. Ona görə management prinsipini agile qırağa qoyur və bir mənalı şəkildə agile liderliyi dəstəkləyir. Liderliyi haqqında mən sizə Robert Greenleaf'ın bir sözünü paylaşmaq istəyirəm. Deyir, ən ideal lider nökər liderdir. Nəyə görə nökər? Qulluqçu lider. Sən əgər komandanın, insanların qayğısına qala bilirsənsə, empatiya varsa, insanları başa düşə bilirsənsə, sən lider ola bilərsin. Əks halda səndən lider çıxmayacaq. Ona görə də əsl lider olmaq istəyirsinizsə, siz birinci növbədə insanları, komandanızı başa düşməli, hər bir şəxsin şəxsi motivasiyası və komanda şəklində motivasiyasını əsirgəməməlisiniz və insanları daima bu şəkildə lideri olmağı bacarmalısınız. Emosional intellekt barəsində danışırıq. Bu günləri çox aktual mövzulardan biridir və Agile da bu mövzuya toxunur. Deyir ki, hər şey sizin özünüzdən başlayır. Birinci insan özünü tanımalıdır. Biz əgər sizə sual versək ki, hansı marka avtomobildən idarə edirsiniz, hansı marka telefondan istifadə edirsiniz, duruxmadan cavab verəcəksiniz. Amma desək ki, hansı mənfi xüsusiyyətləriniz var, düşünmək lazım olacaq. Hansı müsbət xüsusiyyətləriniz var, düşünəcəksiniz. Bu prosesləri siz həməncə ağlınızda dərhal dərk eləməlisiniz. Dayanın, özünüzlə səmimi olun və deyin, mənim müsbət cəhətlərim hansıdır, mənfilər hansıdır və özünüzü tanıyın. İnsan özünü tanıyandan sonra ikinci etap özünü idarə edə bilir. Deyirsiniz, mən ispan dilini bilmirəm, mən səbirsizəm. Bu iki faktı qoyursunuz qarşınıza və deyirsiniz, özümü necə idarə edə bilərəm ki, daha səbirli olum və müəyyən bir bacarıqlara sahib olum. Özünüzü idarə edə biləndən sonra ətrafdakılara empatiya göstərərək, yəni özünüzü digərlərinin yerinə qoymağı bacararaq, bədən dilini oxumağı bacararaq, başqalarını tanıyacaqsınız. Başqalarını tanıdıqdan sonra siz başqalarına təsir göstərə bilərsiniz və lider ola bilərsiniz. Amma hər şey özünüzdən başlamalıdır. Birinci özünüzü hiss eləməlisiniz, tanımalısınız, özünüzü idarə etməlisiniz, başqalarına təsir göstərmək üçün başqalarını ilk öncə anlamalısınız. Agile komanda nədir? Agile komanda Alistair Cockburn'un araşdırması var. Deyir ki, informasiyanın ötürülməsinin ən yaxşı yolu üzbəüz danışıqdır. Nəyə görə bilirsinizmi? Çünki informasiyanın cəmi 7% sözlərlə ötürülür. 7%. Qalan 93% səs tonu, aqressivlik, maneralar, mimikalar, əl hərəkətləri, jestikulyasiya, bununla informasiyanı ötürürəm. Və əgər mən gizlənsəm bir qara pərdə arxasında və sizə bütün dediklərimi sadəcə yazı şəklində e-mail kimi göndərsəm, oxsanız, informasiyanın cəmi 7%-ni həkk eləyəcəksiniz. Ona görə də informasiya ötürülməsinin ən yaxşı yolu üzbəüz danışıqdır. Komanda heç bir sərhədsiz şəkildə, divarlarsız şəkildə bir yerdə oturur, üzbəüz danışır, lövhələri var, lövhədə high-touch tool-lardan istifadə edir. Yəni, toxunuşun yüksək olduğu tool-lara üstünlük verir, alətlərə üstünlük verir. Onların PlayStation-ları var, snack-ləri var, çay, kofi, hər şey əlin altındadır və çox gözəl bir mühitdə işləyirlər. Agile komandalar bu şəkildə yığılmalıdırlar. Mən sizinlə indi Kimiz Dalkir'in çox maraqlı bir fikrini paylaşacağım. Deyir, biz insanlara təşəkkür edirik ki, insanlar nə qədər çox şey bilirlər. Hər zaman deyirik, sizin kimi mütəxəssisimiz var, sizin kimi bilikli insanımız var, professorımız var. Lakin biz insanlara buna görə təşəkkür etməməliyik ki, onlar nə isə bilirlər.
Biz insanlara təşəkkür etməliyik ki, onlar biliyini bölüşürlər. Çünki informasiyanın biliyin bölüşülməsi halında bilik yeganə şeydir ki, o artır, məndə azalmır. Pulum var, pulu bölüşsəm azalacaq məndə. Amma bilik qəti surətdə belə deyil. Ona görə biz təşəkkür etməliyik ki, bizim liderlər, menedjerlər, komanda rəhbərlərimiz biliklərini bizimlə bölüşürlər. Ona görə də agile komandalar bax bu şəraitdə otururlar ki, bilik rahat bölüşsün, informasiya rahat axsın. Adi kabinetlərə keçib hərə bir kresloda oturmur. Hamı bir yerdədir. İnformasiya çox rahat şəkildə ötürülə bilir və müəyyən keyiflər də var. Ki, siz əgər bu səsküydən bezsəniz, bir neçə saatlığına ayrılmaq istəsəniz, buyurub ayrılıb keyiflərdə, mağaralarda, belə deyək, bir neçə saatlıq izolyasiya olunmuş otaqda fokuslu şəkildə işləyə bilərsiniz. Qalan vaxtı isə bütün komanda ilə birlikdəsiniz. Və çıxışın sonuncu hissəsinə keçirəm, davamlı inkişaf, agile fəlsəfəsinin ən böyük hissələrindən biridir. Və bunları siz gündəlik həyatınızda nəyisə öyrənərkən istifadə edə bilərsiniz. Bu, Yaponların No teatrından gəlir. Yapon fəlsəfəsidir. Shu, Ha, Rai. Deyir, nəyisə öyrənmək istəyirsənsə, birinci Shu etapından başla. Shu, sənin nəyisə öyrənib qaydalara əməl etdiyin bir etapdır. Nəyisə öyrənirsənsə, kör gözü bağlı şəkildə qayda nə deyirsə onu et və qaydaya əməl et. Çünki yalnız bu şəkildə sən Ha etapına yiyələnə bilərsən. Ha etapında sən qaydaları dəyişə bilərsən. Və ən son, Rai etapında siz öz məktəbinizi, öz döyüş sənətinizi, öz metodologiyanızı yarada bilərsiniz. Bunun üçün şu etapından başlamaq lazımdır. Fərqi yoxdur. Avtomobil sürməyi öyrənirsiniz. Piyano da çalmaq istəyirsiniz. Sizə deyirlər ki, əlinizi biraz fərqli tutmalısınız. Siz deyirsiniz, yox, mənə bu cür rahatdır. Bax, bu səhvdir. Siz ustadlığa gedə bilməzsiniz. Ustadlığa getmək istəyirsinizsə, qaydaları əməl etməyi birinci öyrənməlisiniz ki, sonradan piləkən şəklində yüksələsiniz. Tullantıları minimallaşdırmalıyıq. Bizim çox gözəl bir atalar sözümüz var. Kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaçılıqdan. Yarımçıq görülmüş iş, görülməmiş işdir. Qəti surətdə. Heç bir işi yarımçıq qoymuruq. Başladıqsa bitiririk. İşlər arasında keçid etmirik. Task switching deyirlər. Bir iş görürsünüz, nə ondan olursunuz, nə bundan. Bu waste-dir. Yaponlar yalnız bu metodologiyaları tətbiq edərək dünyanın lider ölkələrinə çıxışa, lider ölkələrindən olublar, hansılar ki, heç bir resursları da yoxdur. Deməli, waste-ləri minimallaşdırsaq, özümüzü inkişaf etdirə bilərik. Gündəlik həyatdan gedir, layihədən getmir söhbət. 5S və 5C. Görürsünüz, bu şəxs elə bilirsiniz işləyir, törtöküntünün içindədir, bir xaosda işləyir. O, əslində, effektiv işləmir. Effektiv işləmək istəyirsinizsə, birinci özünüzdən başlamalısınız, səliqədən başlamalısınız, stolunuzun üstünü yığışdırmaqdan başlamalısınız. Bax, bu 5S-i yerinə yetirərək, hər şey əlinin altındadır, heç nəyi axtarmır, stolun üstünə vurmur ki, qələm hardadır, qələmi götürürsünüz, bir də görürsünüz, qələm yazmır. Bax, bu itkidir, bu waste-dir. Ona görə də işinizi düzgün təmizləsəz, desktop, hamı Windows-dan istifadə edir, Mac-dan da istifadə edənlər var, fərqi yoxdur. Ekranda istifadə etmədiyiniz heç bir qovluq qalmamalıdır. Hər birini formalaşdırın, səliqəli yığın. Uğurun başlanğıcı bax buradan başlayır, effektiv işdən buradan başlayır. Və texniki borc. Heç vaxt üzərinizə texniki borc götürməyin. Bu nə deməkdir? Bugünün işini sabaha qoymayın. Eləməlisinizsə, durun, indi də eləyin. Bunu adət şəklində formalaşdırsaz, sizin qarşınızda heç kəs dura bilməyəcək. Hər zaman dayanın, deyin, qarşıya getməzdən öncə mən özümü necə inkişaf etdirə bilərəm? Baxın, kvadrat təkərlərlə irəliyir, ona deyirlər, dayan, deyir, yox, vaxtım yoxdur dayanmağa, çox tələsirəm. Amma faktiki olaraq o əziyyət çəkir və irəli gedə bilməyəcək çox. Çünki özünü inkişaf etdirməlidir. Hər şey özünü inkişafdan başlayır. Sizinlə mən idim, Akşin Talıbzadə. Təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun.